Yaxşı oğul neylər atamalını, pis oğul neylər atamalını? Ana qızına baxdını, ata qızına, oğluna taxtını verər. Nümunələr göstərir ki, bizim atalar sözlərində var dövlət oğula qalır. Bəs görək qanun miras bölgüsünü necə həll edir? Yaxın oturun, sabah saxlamadan övladları bir-birinə düşmən edən miras bölgüsündən danışacağıq. Axşamınız xeyir. Bəli, Shakespeare deyirdi ki, ən böyük miras düzgünlükdür. Ancaq bir həqiqət də var ki, nə qədər doğru, dürüst bir həyat yaşasan da, əgər özündən sonra bir vəsiyyət yazıb qoymamısansa, çünki vəsiyyət həm də insanın son sözü deməkdir, əgər o son söz səndən qalmayıbsa, o zaman sənin ciyərparələrin bir-biri ilə ədavətə girə bilər və çox təəssüf ki, nümunələr var ki, onların düşmən olduğunu da görürük. Məhz atadan qalan mülkün bölünməsi üstündə. Nə qədər ağır olsa da qəbul etməliyik ki, belə bir həqiqət var. Düzdür, biz yenə də aqillərə üstanda görürük ki, ən böyük miras tərbiyədir deyilir, ən böyük miras təhsildir deyilir və digər sadalanır. Amma yenə də mülk üstündə gəlib dayananda çox ciddi münaqişələrin şahidi oluruq. Elə bu axşamda studiyamızda bu barədə danışacaq. Görək, xalq necə deyir? İnsanlarımız necə düşünür, bəs qanun nə düşünür, miras necə bölünməlidir, varislər arasında mülklər necə bölünməlidir ki, valideynlərin dünyadan köçdüyündən sonra da övladlar həyatlarına mehriban davam eləyə bilsinlər və yaxud mülk üstündə düşmən olmasınlar. Sizin də bu barədə öz hekayəniz varsa, veriliş boyunca bizə yaza bilərsiniz. Biz isə müzakirəmizdə kimlər iştirak edəcək, sizə təqdim edirik. Sosiyoloq, fəlsəfə üzrə fəlsəfə doktoru Mail Yaqub. Vəkillər kollegiyasının üzvü Elyar Həsənov. İlahiyyatçı Hacı Atif İsmailov. Etnograf Güzzadə Abdulova. Dosent Sevinç Əliyeva. Elyar bəy, söhbətimizə sizinlə başlayacaq. Yəqin ki, siz saysız, hesabsız hadisələrin şahidisiniz. Məhkəməyə gəlib çatana qədər bu çəkişmələr nə yerdədir? Bugünkü mənzəriyə baxanda cəmiyyətdə nə görürük? Mülk üstündə davalar çoxdur mu? Bəli, təəssüflər olsun ki, əmlak üzrə mübahisələr çoxdur və onların içində vəsiyyətlə bağlı, yəni miras əmlakla bağlı mübahisələr böyük bir çəkiyə malikdir və əslində də lüzumsuz yerə, yəni vaxtında lazımı tədbirlər görülmüş olsa, sağlam yanaşma olsa bu qədər çox mübahisə olmaz. Doğrudan da miras əmlakla bağlı mübahisələr çoxdur. Bunun səbəblərini mən üç qrupa bölərdim. Təbii ki, səbəbi aydınlaşdırmalıyıq ki, onun həllini də tapa bilək. Birinci səbəb vərəsəliklə bağlı məsələlər deyil. Bu, ölkənin tarixçəsi ilə bağlı məsələdir. Necə? Məsələn, 91-ci ildə müstəqillik qazanana qədər bizdə mənzil fondu dövlətin mülkiyyətində idi. 91-ci ildən sonra özəlləşdirməyə başlandı. Təəssüflər olsun ki, insanlarımız özəlləşdirmə prosesində başa çatdırmadığına görə varislər arasında mübahisə yaranır. Yəni, sənədləşmə qaydasında deyil. Bəzən hətta müraciət edən şəxs olur. Biz baxırıq ki, belə deyək, kötük sənədin adını olduğu şəxsdən artıq 3 nəsil dəyişib. Amma 3 nəsil boyunca heç bir nə sənədləşmə qaydasına salınmayıb, nə də, belə deyək də, yəni mübahisə gəlib, artıq 3-cü nəsilə gəlib çıxıb. Mübahisə yaranana qədər rahat yaşayıblar, heç mübarədə düşünməyiblər. Bəli, bu və digər səbəbdən, lakin vaxtında vəfat etməmişdən öncə şəxs özü onu həll etsəydi, yaxud ikinci nəsil deyə həll etsə, bu qədər məsələ böyüməzdir. Çünki nəsil, belə deyək ki, böyüdükcə qohum-əqraba şəcərəsi, bu problem böyüyür. Yaxud sənədsiz evlər falan, bunlar bir amil. Vəsiyyətindən, belə deyək ki, vərəsəyin özündən bağlı olmayan amillərdir. Yəni, gəlin, daha aydın izah etsək. Babanın vaxtında düzəldə bilmədiyi sənədə görə, hazırda nəvələr arasında mülk üstündə ədavət yaranır. Yaxud da o ədavət, əgər sənədləşmə vaxtında icra edilsəydi, bu gün belə mürəkkəb olmazdı. Daha sadə həll ola bilərdi, lakin olmur. İkinci kateqoriya məsələ vərəsəli münasibətlərin özünün mürəkkəb olmaqdan irəli gəlir. Çünki burada istər-istəməz bir neçə adam iştirak edir və qanun bunu məcburiyyətlə həll edə bilməz. Üçüncü kateqoriya isə daha çox mariflənmə vəziyyəti və insanların, mən cəsarət edib deyəcəm, mənəvi keyfiyyətləri ilə bağlı olan bir məsələdir, intellekti ilə bağlı olan bir məsələdir. Nə üçün? Bu təkcə vərəsəlikdə yox, digər mübahisələrdə də özünü göstərir. O cümlədən vərəsəlikdə. Bu nədir? Bizim insanlar konflikt zamanı qarşılıqlı güzəşlə konflikti həll etməyə meyilli deyillər. Məsələn, iki varis, qeyd etdiyiniz kimi, bacı-qardaş,
başqa qohumla əlaqələrində olan şəxslər, hansı ki müraciət edirlər, biz onlara təklif edirik ki, sizin belə deyək, o bölə bilmədiyiniz əmlak və ya pul ki var, siz qarşılıqlı güzəştə getsəz, sizin üçün daha səmərəli olar. Nəinki siz bunu çəkmə müstəvisinə aparsanız. Qarşılıqlı güzəşt dedikdə nə tələb olunur onlardan? Görürsünüz ki, bəzən payın miqdarı ilə bağlı narazılıq olur. Yaxud payın pul şəklinə çevrilməsi. Bu nə deməkdir? Ev keçir miras əmlak kimi varislərə. 2/1, 2/1 olur payda mülkiyyət. Bu şəxslər, əgər hər hansı formada öz aralarında razılığa gələ bilmirlərsə, əmlakı asanlıqla satıb, onun pulunu bölə bilərlər öz aralarında. Lakin bunun icrası ilə bağlı aralarında fikir ayrılığı olduğuna görə məsələ məhkəmə müstəvisinə keçir və çox qəribədir ki, razılığa gələcəklərindən daha çox resurs itkisinə məruz qalırlar. Bu çəkişmənin gedişində maliyyə resursu, vaxt resursu, münasibətlər korlanır. Yəni üz-üzə oturub anlaşsalar, məhkəmələrdə, vəkillərdə əlavə vəsait də ayırmazlar, zaman da ayırmazlar, həm də ki münasibətlərinə kölgə düşməz. Çünki bütün bunlardan sonra yenidən qardaş olmaq o qədər də asan olmur. Doğrudur, bəli, elədir. Təəssüf ki. Sevinç xanım, müzakirəmizi sizinlə davam edəcək. Baxın, biz bir neçə nümunə əsasında İlyar bəyin çəkdiyi nümunələr var. Təbii ki, İlyar bəyin şəxsi müşahidəsində onların sayı çox ola bilər, amma əksəriyyətində məhz gəlir ona ki, mülk var dövlət üstündə mübahisələr, ədavət yaranır. Təbii ki, problemin həllində mütəxəssislər danışmağı, qarşılıqlı şəkildə anlaşma, ünsiyyət qurma və problemi çözməni təklif edirlər. Amma bir də valideynin vaxtında danışması lazımdır. Vaxtında bunları öngörməsi və bir nizama salması lazımdır. Burada valideynin də üzərinə çox ciddi məsuliyyət düşür. Sağlığında övladları gələcəkdə biri-biri ilə münasibətləri korlanmasın deyə atmalı olan addımlar var. Söz sizdədir, buyurun. Bəli, düzgün deyirsiniz ki, belə bir deyim də var, deyir, edir valideynlər, çəkir evlatlar. Sözün açığı mən əslində qalsa çox qəribədir ki, bu mövzu ilə bağlı mən indi məhkəmə prosesindəyim. Elə mənim özümün də başıma belə bir iş gəlib. Açıqlama vermək istəmirəm. Sadəcə demək istəyirəm ki, valideynlər vaxtında evlatlarına vəsiyyətnamədən biz danışdıq. Amma vəsiyyətnamədən də əvvəl mənə elə gəlir ki, burada biraz inam söhbəti var. Bir var yazılmış qanunlar, bir də var yazılmamış qanunlar. Əslində qalsa mən evlatları da başa düşürəm. Bir ailənin əgər 3 evladı varsa, təbii ki, hər ailədə bir evladın ürəyi daha çox yanır valideynlərə, nəinki digərlərinin. Və ürəyi yanan evlad da mülkü də bölüşmək istəmir. Deyir, anaya ataya mən baxmışamsa, evdə mənim olmalıdır. O məntiqlə belə çıxır ki, əgər o ananın, atanın mülkü yox idisə, o evlad valideyninə baxmayacaq. Yəni, təbii ki, mən dedim, axı, yazılmış qanunlar, yazılmamış qanunlar. Və indi hər kəsən kimi biz indi vəkil daha çox yaxşı bilir ki, hər bir kəsi ayrı-ayrılıqda dindirəndə, hər kəsin özünə görə də həqiqəti var. Və fikirləşir ki, əgər mən bu valideynlərin bütün əzabını, əziyyətini çəkmişəmsə, niyə qıraqda gəzən, hazıra nazir gəlməlidir, məndən mülk davası döyməlidir. Və vəkilin də dediyi kimi 90-cı illərə kimi dövlət fondunda olanda, orada həmişə belə bir mentalitetimizdə belə bir şey var idi ki, evdə kiçik evlat qalırdı, valideynlə kiçik evlat qalırdı. Ondan əvvəlkilər ya ailə qururlar, gedirdilər, ya özlərinə gün ağlayırlar, başqa bir evə köçürdülər, amma kiçik həmişə deyirdi ki, sən valideynlə qalmalısan. Və orada da ayrı söhbət olmurdu. Valideynlə qalmışamsa, valideynin dar günündə də, yaxşı günündə də onun yanındayamsa, evdə mənimdir. Bölgü yox idi. Amma indi təbii ki, qanunlar dəyişib və buna görə də evlatlar arasında da bu cür münaqişələr olur. Münaqişələrin də əsas səbəbi, yenə də mən deyirəm, kiminin daha çox valideynə yaxın olmasıdır, kiminin isə biraz uzaqda qalmaq söhbəti var. Amma təbii ki, valideynlər vaxtında bu məsələyə, necə deyim, ciddi yanaşsalar, məsələn, bölgüsünü, yəni mənə elə gəlir ki, vəsiyyət əsas deyil. Biraz vəsiyyəti valideyni biraz məcbur eləmək ki, tez get vəsiyyətnamə yaz mənim adıma. Yox, mənə elə gəlir elə sağlığında heç kim bilmir kim nə qədər yaşayacaq. Allah uzaq eləsin, kəşk elə bütün evlatlar valideynlərdən sonra dünyasını dəyişsin. Amma elə olur ki, evlat valideynlə qabaq dünyasını dəyişir. Belə vaxtlarda olur. Ona görə də valideyn mənə elə gəlir ki, hədiyyə eləməlidir. Evini vaxtında hədiyyə eləməlidir. Kimi istəyirsə, ona da hədiyyə eləyib. Evlatlarını qabaqçısına qoymalıdır. Açıq onlarla söhbət eləməlidir. Və onların razılığı ilə, təbii ki, hər bir şeydə, mən düşünəm, indi onu ilahiyyatçı qardaşımız deyər, halallıq olmalıdır.
Hər bir evladla halallıq almalıdır valideyn. Deməlidir ki, məsəl üçün, mən qardaşına vəsiyyət edirəm və yaxud bacına vəsiyyət edirəm. Qanun da bağışlamaya icazə verir də, bağışlamaya. Hədiyyələmək var, bəli, hədiyyə edirəm. Çünki vəsiyyətnamə nəyə görə çox valideynin ürəyinə biraz pis gəlir ki, mən ölürəm ki, indi mən tez vəsiyyətnamə yazım. Yəni, amma hədiyyə belədir ki, mənə gəlir ki, o hədiyyəni... O, hüquq daha yaxşı bilir, qanunlar daha yaxşı bilir ki, hədiyəni bir ildən mi, üç ildən mi sonra məncə dəyişə də bilər də. Yoxsa, yoxsa vəsiyyətnaməni dəyişə bilər. Biz necə əmin ola bilərik ki, məcbur edilməyib valideynə? Çünki o qədər hallar var ki, valideynin təqaüd kartı əlindən alınır, övladları alırlar. Hansısa hallar bu çox olur da. Necə bilək ki, onu məcbur eləməyiblər? Əmlakını kiməsə bağışlamaq, əmlak sahibinin mülkiyyətçinin hüquqlarıdır. Lakin deyilən problemi yaramaması üçün təcrübədə bağışlama edirlər. Qanun bunu qadağan eləmir və bu çox normaldır. Bir şəxs sağlığında əmlakı övlad da daxil kimi məsələyir, bağışlaya bilir. Lakin təcrübə nəyə göstərir? Və belə müraciətlər də olur. Valideyn belə bir konflikt yaranmasın deyə əmlakı hansısa övladına bağışlayır. Üstündən bir iki il müddət keçəndən sonra gəlir müraciət edir ki, mən evi bağışlamışam övladıma, lakin onun mənə qarşı davranışı dəyişdiyinə görə mən qaytarmaq istəyirəm. Bu halda mümkün deyil. Demək olar ki, mümkün deyil. Ona görə yüz ölçüb bitmək lazımdır. Bir də bir vacib məsələ, bağışlama bu halda həlli yolu deyil, başqa konfliktlər yarada bilir. Lakin siz dediyiniz problem ona görə yaranmaya bilər ki, qanun yol verir ki, vəsiyyətnamənin məzmunu gizli saxlanılır. Yəni, sağlığında bir valideyn gedir bir vəsiyyətnamə yazır notariusda, onun özü açıqlamadıqca, notariusun və heç kəsin ixtiyarı yoxdur ki, o vəsiyyətnamə açıqlansın ki, deyək, vaxtından əvvəl hər hansı bir inciklik, söz-söhbət olsun. Bəs valideyn vəfat etdikdən sonra? Valideyn vəfat etdikdən sonra, bəli, notarius o vəsiyyətnaməni elan edir ki, kimə nə qədər... Çoxdur mu təcrübədə bu hallar? Çox təəssüf ki, demək olar ki, yoxdur, çox azdır. Nə üçün? Bizim insanlar, bəs elə valideynlərin düşüncə olaraq da yekunda hüquqda problemə çevrilən məsələ budur ki, niyəsə görə bizdə əxlaqa uyğun saymırlar ki, mən gedim vəsiyyətnamə yazım. Əmlak məsələsini həll edeyim. Amma reallıq onu göstərir ki, yaxşı, bunu etmirsən deyə düşündüyündən daha betər və heç xoş görünməyən bacı-qardaş və s. Elə inarsız, bacı-qardaş və yaxud da belə qovmalar arasında o qədər xoş olmayan mübahisələr yaranır ki, bir vəsiyyətnamə ilə bunu həll etmək olar vaxtında. Amma indi bir şey də var da, biz vəsiyyətnaməni ancaq evlə bağlı deyirik, torpaqla bağlı deyirik. Amma evin içində olan əşyalar da var da. Hamısı mümkün, qanun hamısına yol verir. Zinət əşyalar da var. Bəli, zinət, bir də ki, biz nənədən, babadan danışdıq, yaşlı nəsildən danışdıq. Yaşlı nəsilin də o dərəcə hüquqi bir savadı yoxdur ki, kim məhsə o müraciət eləməlidir, gedib o vəsiyyətnaməni o öz başına gizlin yazdıra bilmir. Mütləq övladlardan biri ona yaxındır, mütləq. Və onun bölüşdüyü bir evlat var. Bir də ki, biz hamımız valideynlikdə, bəs biz bu evladı niyə böyütmüşük? Biz bu evladdan gizlin vəsiyyətnamə yazacaqsa, mən bu evladlardan ikisindən gizlin üçüncüyə hədiyə eləyəcəmsə, bu ailə institutunun dağılması deməkdir. Mənə elə gəlir ki, burada bir az tərbiyə də böyük rol oynuyor. Və elə vaxtında demək lazımdır ki, uşaqlarla açıq söhbət eləmək lazımdır. Mən elə bilirəm ki, gizli olmaz heç nə. Gülzadə xanım, vəsiyyət ailə institutunun dağılmasına təməllə atırmış. Yəni, o Sevinç xanımın dediklərində həqiqətlər var. Bayaqdan qulaq asıram, elə çox düzgün deyir. Yəni, vəsiyyət eləyəndə belə, sağlığında belə aniyyatıya qarşı düşmənçilik yaranır övladlarda. Və yaxud da ki, o kimə vəsiyyət eləyibsə, ona qarşı düşmənçilik yaranır. Bu da məncə normal bir şey deyil. Amma bizdə qəbul olunmuş bir qayda var idi, yazılmamış qaydalar vardı ki, valideyn dili ilə deyirdi və dili ilə dediyi də uşaqlara sözü hakim kəsilirdi. Hansısa övladında fiziki qüsurluq varsa, evi bağışlayırdı məsələn ona. Heç bir, o biri övladların heç biri ona etiraz eləmirdi. Həm də bizdə belə bir qayda da var ki, valideyn özü sağlığında uşaqların hamısının payını ayırır, hamısının evinin işini təmin eləyir, toyun eləyir, qızılın və yaxud da maddi cəhətdən təmin eləyir övladların. Yerdə qalan, yanında qalan övladdırsa, artıq o biri övladlar öz payını alıb çəkilmiş olur və heç birinin gözü olmur o mülkdə.
Əgər mülk çoxdursa, əlbəttə ki, onda bəlkə də ola bilər. Amma mənə elə gəlir ki, bayaq Elmar mənim də dedi, bir mənəvi məsələ var, vicdan məsələsi var. Övladlar arasında əgər vaxtında düzgün, necə deyim, ünsiyyət yaradılarsa, düzgün təbliğat aparlarsa, bir-birinə məhəbbət hissi yaradılarsa, məncə o vicdan hissi deyilən də var. Övlad qardaş bacının, bacı qardaşın aldığı paya göz dikməz. Yəni, gözü tox olmaq lazımdır burada. Amma Gözəl xanım, bu dediklərimiz heç də hər zaman reallaşmır da. Məsələn, bu tərəfi də var. Həmişə belə də olmur. Və heç də böyük övladlar gedəndə, o dediyiniz kimi onların yerbəyər olunması üçün valideynlər o vəsaiti onlara ayırmırlar, o evi onlar üçün almırlar, o dediyiniz qızı zirətləri verirlər. Və övladlar məsələ valideyindən gözləyirlər o məqamı. Bilirsiniz necədir? Evdə əgər 3 evlad varsa, mütləq o evladlardan birinin imkanı başqasından yaxşı olur. Yaxşı olur. Orada ən zəifə düşməlidir, mən elə gəlir ki. Kimin ki ola bilər işi olmasın, zəif olsun, savadı olmasın, qazancı biraz az olsun. Bunda biraz valideynin müdrüklüyü də rol oynayır. Valla mən özümdən deyim, mənim 2 oğlum var. Aha. Mənim elə də varım, dövlətim yoxdur. Amma mən hər gün, demək olur ki, hər gün. Çünki ölüm qaçılmaz da, hər dəqiqə, hər saniyə insanın başına bir iş gələ bilər. Mən deyə bilmərəm ki, mən qocalandı öləcəm. Bilmək olmur. Ona görə də mən hər gün, hər saniyə mən onlara deyirəm ki, bu qulağımda 2 sırqa varsa bir tay səndir, bir tay səndir. Evim nədir? 10 minə gedirsə 5 mini səndir, 5 mini səndir. Mən demirəm, bunu mən sənə vermişəm, yaxud sənə vermişəm. Nəyim varsa, hamısı yarı bölünməlidir. Və mən onu oğlanlarıma hər dəqiqə, hər gün, hər saat deyirəm. Ki bunlar bilsinlər ki, mənim olan, nəyim varsa, bir dənə, məsəl üçün, qızılım varsa, o qızıl da gedib satın, 2 yerə bölün. Yəni, mən deyə bilmərim, bunu böyüyə vermişəm, balaca sən qalın. Siz necə hesab edirsiniz? Həqiqətən belə tən yarı bölünməlidir, yoxsa kimin imkanı daha azdırsa, mirasdan o daha çox pay almalıdır. Necə hesab edirsinizsə, bizə yazın, biz isə qısa aradan sonra davam edəcəyik. Sabaha saxlamadan miras bölgüsündə yaranan ədavətlərdən danışırıq və nə zaman ədavət yaranır sualını vermişik. Sabaha saxlama studiyasında bu mövzu bir dəfə də müzakirə olunub. Lakin tamaşaçılarımızın müraciətləri və onların yazdıqları mesajlar əsasında biz yenidən bu mövzunu müzakirəyə qoyduq. Siz yenidən fikirlərinizi ekranda gördüyünüz əlaqə vasitələrlə bizə yaza bilərsiniz. Eyni zamanda 20 saniyəni keçməmək şərti ilə səsli mesaj da göndərə bilərsiniz. Biz isə hazırda mövzumuzu sosioloq Mahil Yaqubla davam edəcəyik. Mahil bəy, baxın, sizə kimi qonaqların səsləndiyi fikirlər var idi və biz istərdik ki, elə birbaşa müzakirəmizə belə başlayaq ki, niyə miras bölgüsü ədavətə çevrilməlidir? Yanlış harda olur? Əsas sual nədir? Əsas sual budur ki, biz necə edək, yəni bu müzakirələrin məqsədi nədir? Biz necə edək ki, miras bölgüsündə ədavət azalsın? Hı-hı. Ya ədavət yoxdur, əla, sülhdür, ya da konflikt yaranıb. Konflikt necə edək ki, azalsın? İndi bir adam deyə bilər ki, ümumiyyətlə elə etmək olarmı ki, heç vaxt konflikt olmasın? Bu mümkün deyil. İnsan varsa, nəfs də var. Bəzi insanlar təəssüflər olsun ki, burada konfliktə gedirlər. Mövlana Ruminin məşhur təmsili var. Deyir, bir adam getdi dağın başında bir ilan gördü, ilanı buz vurmuşdu. Götürdü, dedi, bəlkə bu ölüb. Gətirdi evə, ilana isti dəyən kimi ilan başladı hərəkət eləməyə və deməli vurdu həmin adamı, sancdı. Sonra nəticə alır. İn nəfs əjdərhast ulkey mordəs. Bu nəfs ilana bənzəyir, əjdahaya bənzəyir. Nə vaxt ölüb ki? Əzqəmi bir haləti əfsordəs. Sadəcə halsızlaşıb, biz elə bilirik ölüb. İnsan belədir. İndi bunu deməli yenə də qayıdıram suala. Necə edək ki, konfliktləri azaldaq. Bir cavab budur ki, dərhal məhkəməyə müraciət edək. Əzizim, onu bilirik. Məhkəmə yerindədir, hüquq var, yerindədir. Biz hüquqa qədər istəyirik məsələni həll edək və yaxud azaldaq. Bayaq Salih xanım gözəl dedi, hüquqa müraciət eləyəndən sonra qardaş olmaq zatən şəkindir. Da orada qardaşlıq qalmır ki, da orada bütün mehribanlıq falan getdi işinə. Biz istəyirik onları qoruyaq, saxlayaq. Bir, vəsiyyətnamə, bayaq qeyd olundu. Təbii ki, bu vəsiyyətnamə hüquqi prosedurlardan keçməlidir və s. və ilaxır. Amma ikinci bir məsələ də var. Bu nədir? Mənə elə gəlir ki, ən vacib məsələ
valideynin həyatı boyunca övladlarına fədakarlıq öyrətməkdir. Necə fədakarlıq öyrətmək? Bunun ən gözəl yolu valideynin özünün fədakar olmağıdır. Biz hansı dostlarımızı sevirik? O dostlar ki, xərcləməyi bacarırlar. Söhbət təkcə puldan getmir, həm də vaxtını bizə xərcləyir. Vaxtını, pulunu mənə xərcləyən insan qayıdıb mənə desə ki, fədakar olmalısan. Mən onun sözünü o qədər yüksək səviyyədə qəbul edəcəm ki, axı görürəm özü buna əməl eləyir. Görürəm bu fədakarlıq eləyir. Ata, valideyn, ata, ana, valideyn həyatı boyunca uşaqlarına öyüd nəsiyyət verir. Əzizlərim, məndən sonra irs miras üstündə dava etməyin. Amma özü o qədər xəsisdir. Uşaqlarına 10 manat artıq pul xərcləmir. Uşaqlar da bunu görürlər. Atanın, valideynin o tövsiyəsi havaya uçur. Sözdə deyil, əməldə göstərməlidir. Əməldə göstərməlidir. Mən valideyn tanıyıram, yüksək maddi imkanı var, övladına pul xərcləmir. Mən sizi əmin edirəm ki, həmin valideyn dünyadan köçəndən sonra uşaqlar arasında konflikt düşəcək. Bir də bir məsələ var. Əgər övlad evdə atasının və yaxud anasının öz bacı-qardaşı ilə miras üstündə artıq hər hansı bir ədavəti olduğunu görürsə, evdə o davaları, münaqişələri eşidən uşaq sabah mütləq bacısı ilə mülk üstündə dalaşacaq, qardaşı ilə dalaşacaq. Mütləq. Burada vacib bir məqam var. Yəni, bu zəncir davam eləyir. Mən oxuyurdum, indi verişdən qabaq, deməli, valideynin uşaqlar arasında diskriminasiya aparması faciədir. Valideyn bütün övladlarına qucaq açmalıdır. Amma Sevinç xanım qeyd edir ki, axı, övladın biri ilə daha çox söhbət edirsən, daha çox sir bölüşürsən, bu ayrı seçkili sayılır. Mütləq. Bilirsiniz necədir? Ola bilər mənəvi bir bağlantı olsun, amma bu diskriminasiya həddinə çatdırmamalıdır. Bilirsiniz? Aşkar bilinməməlidir. Bilinməməlidir. Misal üçün. Kimisə xətrinə dəyməməlidir digər övladlar. Bəli, mən müəlliməm. Auditoriyada 50 nəfər, 70 nəfər tələbə olur. Orada da ehtiyatla davranmalsan. Həzrət Əlinin o vəsiyyəti var, malikəşlərə deyir ki, auditoriyada insanlara baxışlarını da bərabərləşdir. Bəh-bə. Möhtəşəm niyə? Baxışlarını hətta. Müəllim tələbələrin biri ilə çox işləyəndə arxada oturan tələbə elə bilir ki, ona diqqətsiz yanaşır. Ona görə, İrfan müəllim, ona görə bunlar vacib məsələlidir. Bir dənə suala cavab verim, xahiş edirəm. Bir dəfələrlə demişik, yenə də təzədən deyək. Baxın, bax bunu dedik biz. Gözəl sözlə danışır da, düzdürmü? Valideyn diskriminasiya aparmamalıdır, ayrı seçkilik etməməlidir. Valideyn övladlarına fədakarlığı öyrətməlidir. Övladlar görür ki, valideyn dayanmadan bunlara xərc deyir. Nəyi varsa, varlığım, hissim, həyatım, həvəsim bir sənsən, onlara xərc deyir. Bunu görür. Mən sizi əmin edirəm ki, 99% övladlar yumuşalırlar, öyrənirlər bu tərbiyəni. Sual budur. Görəsən, bu danışıqların insanlara təsiri varmı? 100% var, amma bir şərtlə. Çox olmalıdır danışıqlar. Mən istərdim bu yerdə Mahil bəyin dediyi bir nümunə vardı. Həzrət Ədən nümunə çəkdiniz ki, hətta auditoriya danışanda da bərabər, baxışları da bərabər bölmək lazımdır. O zaman biz də elə bərabər bölərək mövzumuzu Hacı Atiflə davam edək. Bəli. İlk məsələləri ümumiyyətlə İslam dinində çox konkret və çox dəqiq şəkildə müəyyən edilmişdir. Bu barədə müqəddəs kitabımızda, yəni Nisa surəsi adlanan surədə çox gözəl şəkildə ifadə olunub. Təbiidir, Nisa surəsinin qadınlar surəsi olmağı bir versiyadır, amma ərəb dinində bu sözün mənşəli nəsi sözündən də gələ bilər, yəni təxir, gecikmiş. Bu o deməkdir ki, İslam dininə qədər bu bölgülər, miras məsələləri həddən artıq çox ədalətsiz və çox bəyənilməyən bir şəkildə insanlar arasında bölüşdürülürdü. Lakin bu surədə onun açıq şəkildə bəyan olması Allah burada qanunu elə bir şəkildə qoydu ki, burada heç bir ədalətsizlik və heç bir narazılıq mümkün deyil. Biz bunu təbiidir, hüquqi ölkədə yaşasaq da, ümumiyyətlə insanların bir mənəvi tərəfi var da, yəni mənəvi tərəfə bağlantımız var, bizim dinə bağlı olan köklərimiz var da. Ona görə bu din tərəfdən insanlara, yəni Allahın verdiyi qanun əsasında biz insanları üç təbəqəyə bölürük. Birincisi bundan ibarətdir ki, insan sağlığında nə qədər övladları varsa, sağlığında istədiyi malı, istədiyi mülkü dini baxımından kiməsə konkret şəkildə bölüb verə bilər. Və bu daha doğrusudur.
ki bunu etsin hayatında ki sonradan problemler yaranmasın. Yani insan ne kadar da öz evladlarını terbiye etmiş olsa, öz evladlarını ne kadar da güzel şekilde mariflendirirse, dünya malı insanı çok vaxt aldadır. Ona göre de öz sağlığında bunun bölgü aparılması veya da ki kimese bağışlanması, yani bu çok normal bir şekilde. Ama çok üzücü vəsiyyət... bu yerde mütləq bir əlavə eləyəcəyik. Bir qədər önce biz Elyar Bey'i de dinledik ve bu çok baş verir ve bundan sonra valideyn fikrini değişir ki tutaq ki mülkü bağışlayandan sonra övladın mənə münasibəti dəyişib. Artıq alacağın alıb deyə bir münasibət dəyişir. Bəli, dinimizdə yani, də belə bir şey var. Yəni hər hansı bir bağışlama olacaqsa, dinimizdə də belə bir şey var. Bağışlama olacaqsa müəyyən bir müddətə qədər, yəni o bağışlamadan geri dönmək haqq və hüququ var atanın. Amma bir şey yaddan çıxartmaq lazım deyil ki, övlad nə olursa olsun, ata dünyasını dəyişdi, hər hansı bir vəsiyyətlə, hər hansı bir xüsusi bölgü ilə, hər hansı bir övladın mirasdan imtina etmək haqq və hüququ yoxdur. Yəni din deyir ki, bunu etmək mümkün deyil. Hətta naxirəf övladı da. Bəli, bəli, hətta atasına belə baxmasın. Yəni bu insan öldüsə, dünyasını dəyişdi, onun da digər övladlar kimi atasının malında haqqı var. Vəsiyyət nə zaman qüvvəyə minir? Burada yəni dini baxımdan biraz fərqlidir. İnsan sağlığında dini nöqtəyi nəzərdən vəsiyyət deyilən bir şey yoxdur. O kiməsə nəsə verirsə bağışlama və yaxud da ki hədiyyə kimi olunur. Amma Quranın verdiyi mesaja görə insan əgər ölüm nişanələri onda zahir olacaqsa, yəni ölüm ayağında olacaqsa, o zaman vəsiyyət etmək ona tövsiyə olunur. Yəni o vaxta qədər bölgü aparmayıbsa vəsiyyət etmək tövsiyə olunur. Dediyim kimi bu vəsiyyətlə də hər hansı bir övladı irs haqqından məhrum edə bilməz. Sadəcə o vəsiyyətlərlə hər hansı bir malın, hər hansı bir mülkün kiməsə məxsus olduğunu, xüsusən də buradakı vəsiyyətlərdə mənəvi baxımdan, əmlak baxımından deyil, mənəvi baxımdan kiməsə borcu ola bilər, kiminsə boynunda haqqı ola bilər, kimlənsə məsələn zamanında şərik işləyibsə onun pulu onda ola bilər. Bu şeyləri vəsiyyət vasitəsilə qeyd edilə bilər, amma insan dünyasını dəyişdi, yəni ona qədər heç bir vəsiyyət, heç bir bağışlanma pay yoxdursa, dünyasını dəyişdi, Allah Quranda buyurur ki, bütün övladlarının, təbiidir, fərqli olaraq qızın özünə məxsus payı, oğlanın özünə məxsus payı, atanın, ananın hamısına, yəni dərəcələr fərqli olsa da mirasın çatması zərurdur. Atalar sözlərində deyildi ki, qıza bəxt, oğula taxt. Yəni o dediyiniz bölgü belə bölgüdür, yoxsa mülk bölgüsüdür? Bəli, mülk bölgüsüdür. Quranda bununla bağlı ayə var. Yəni kişilər üçün və eyni zamanda qadınlar üçün Allah həmin o mirasdan pay ayırır. Sadəcə ola bilər, yəni kişilərlə qadınların fərqi Quranda bəzi yerlərdə göstərilir. Bir qadın olanda yarı aparır və yaxud da ki bir qız olanda yarı mülkünü aparır. Bunlar təbiidir, İslam kateqoriyasında 6 növə bölünür. Və bunu da qeyd edək ki, İslamda irs məsələləri 2 şeyə görə tənzimlənir. Biri nəsəbi baxımdan, yəni öz doğmalarıdır, öz övladlarıdır. İkincisi isə qohumluq əlaqəsindən ola bilər. Bacı, qardaş. Bacı və qardaş. Və burada daim İslamda təbəqələr var. Yəni birinci təbəqə varsa, növbə ikinci təbəqəyə çatmayacaq. Yaxın qohumlar məsələsi. Çalışaq tamaşaçı suallarına cavab vermək. Əlavəniz var idi. Sizi dinləyək, tamaşaçı suallarını səsləndirəcəyik. Diqqətlə dinlədim. Mənim özümdə çox maraqlı. Nə üçün? Məndə hüquqi tərəfləri belə deyək, Akif bəy, İslam dini tərəfindən yanaşdı məsələyə. Nəzərə alaraq ki, cəmiyyətimiz çoxluq etibarilə müsəlmanlardır. Mənim özüm maraqlı görüm, dinin vərəsəliyi ilə bağlı qaydaları ilə bizim qanunlarda bir ziddiyyət varmı? Yəni ki, əgər bir şəxs qanuna uyğun davranmaq istəyir, yaxud da dinə uyğun davranmaq istəyir, qanun qadağan edirmi? Xeyr. Yəni, qeyd etmək istəyirəm ki, Akif bəyin dediyi bütün nələr ki var, bizim qanun onların heç birini qadağan etmir. Bəli, hamısı mümkündür. Yeganə orada maraqlı bir məqam oldu ki, qeyd olundu ki, valideyn övladını məhrum edə bilməz, lap pis övladı olsa belə. Bizdə qanunda bununla bağlı imkan var, ləyaqətsiz vərəsə deyilir. Yəni, əgər bir övlad, hətta bizim qanunda da məcburi pay var, mütləq verilir. Lakin bir övlad valideynə qarşı və yaxud qohumlara qarşı nalayiq davranarsa, yəni mənəvi və s. baxımdan onun açması birbaşa qanunda yoxdur. Bu halda valideynin qanunda imkanı var ki, onu məhkəmə qaydasında mirasdan məhrum etsin. Sağ olun. Belə imkan var. Yəni övlad məhkəməyə də versə, o mülkdən heç nə əldə edilməyəcək, düzdür? Bəli, məhkəmə qaydasında, yəni baxmayaraq ki, din deyir ki, mütləq deməli, pay verilməlidir. Amma qanun imkan nəzərdə tutur ki, indi ola bilər bu dinə uyğun addım yəni, deyil. Bildiyimiz amma hüquqi baxımdan bu imkan var. Yəni məhkəməyə verib hansısa bir varisi tamamilə məhrum edə bilər. Dediniz məsələ ümumiyyətlə dinlə çox uyğunluq təşkil edir. Yəni validin yalnız, bilirsiniz, öz malından 1/3 hissəsini özünə məxsus edə bilər.
O üçdə bir hissəsi özünə məxsusdur. İstəyər onu Allah yolunda kasıblara, fəqirlərə xərc edə bilər. Bəli, bu hüququnu məhrum edə bilər hansısa övladlarında. Məsələn, üçdə bir hissəsi ayırıb heç birinə vermir, verir yeganə bir övladına. O onun özünə məxsus olan paydır. Onu verə bilər. Amma ümumi mülkdə onda belə bir salayət. Bu imkan tanınır. Tamaşaçımız yazır ki, mənim atam rəhmətə getdikdən 6-7 il sonra qardaşım mənlə atam mülkü üzərində məhkəməyə düşdü. Anam sağ ikən bütün əmlakı mənim adıma keçirdi və burada qardaşımın haqqı varmı? Bilirsiniz, məlumat veriləndə ya bəzən kifayət qədər orada rəy bildirmək üçün informasiya olmur, ya da şəxsin orada bilmədiyi məsələlər olur, özünü qiymət verə bilməyəcəyi məsələlər olur. Bir misal, bayaq sujetdə şikayətçi qeyd elədi, belə bir söz işlətdi ki, məsələn deyir, qardaşım böyük olduğuna görə əmlak ona qaldı, mənə heç nə qalmadı. Bu mümkün deyil. Qanunda. Bütün övladlar bərabər. Bəli, qanunda cinsə görə və ya yaşa görə, bir də mütləq o qabiliyyət məsələsinə toxunmaq istəyirəm, yaşa görə fərq yoxdur. Nəzərdə tutulmuyor. Yəni, şikayətçi ilə bildirir, amma o işi biz özünün mahiyyətini araşdırsaq, orada başqa məsələlər var. Burada da həmçinin ola bilir ki, qanun deyir ki, əgər baxmayaraq bağışlama ola bilər, müəyyən əməliyyat ola bilər, onun etibarsız hesab edilməsinin əsasları olduqda, üstündə müəyyən bir il keçdikdən sonra belə onu mübahisələndirmək olur. Yəni, o məsələlər... Nəyi qeyd edirdiniz? Bir də orada Sevinç xanım... Belə bir, belə deyək də, yəni... Hansı övlad daha imkanları zəifdirsə, mülkü ona doğru saydığı bir fikir bildirdi ki, hansı övlad, yəqin ki, bir övlad başqasına baxanda daha imkanlıdır, deyək ki, özündə daha yaxşı şərait qurubdursa, miras əmlak yaxşı olar ki, daha çox o birisində qalsın. Bununla bağlı bildirim ki, ümumiyyətlə, əvvəla qanun və hüquq vərəsəli işində xüsusilə münasibətlərə konflikt olanda müdaxilə eləyir. Konflikt yoxdursa, deyək, necə gedirsiniz, razılaşın. Yəni, konflikt olanda sahəyə müdaxilə eləyir. Amma gəlinən məsələdə isə, nəinki bu məsələdə, ümumiyyətlə insanlar arasında bu baxımdan qabiliyyətə görə fərq qoyulması yol verilməzdir. Düzgün sayılmır. O nə problem yarada bilər? Bilirsiniz, qanunun hər bir müddəası bir insan ömrü yox. Neçə nəsillərin təcrübəsindən keçib gələr, reformalaşır. Yəni, bugün cəzbedici görsələn hansısa bir həlli təklifi vaxtı ikən tətbiq olunub, fəsad verib deyilə deyil. Nə üçün? Tutaq ki, elə etdik. İki qardaşdır. Qardaşım biri baxır ki, mən əgər çoxlu əziyyət çəksəm, özümə var dövlət yıxsam, mən əziyyət çəkib var dövlət yığdığıma görə öz əziyyətimlə tənbəl qardaşıma satacaq valideyn əmlak. Onda elə mən də, elə mən də üz istəyirəm də, yəni tənbəl oturum, hazır belə olanda bərabərik, mənə də o qədər çatsın. Hazır elə hazır olun. Bəli, yoxsa mən əziyyət çəkib nəsə qazansam, qanun deyir ki, o birisi qardaşın imkanı zəifdir. Atalar da bu yerdə deyib ki, atamalına arxain olan oğul tənbəl olar. Yəni, demək istəyirəm ki, zahirən cəzib edici görünsə də, elə normalar var ki, onu elə tənzimləmək başqa fəsadlara gətirir. Yox, mən elə demədim. Birincisi, mən dedim ki, mütləq valideynlər hər bir şeydə, hər bir ailədə də, tələbələr arasında da, insanlar arasında da ünsiyyət birinci növbədədir. Ünsiyyət olmalıdır insanlar arasında, kommunikasiya qurmağa bacarmaq lazımdır. Mən deyirəm ki, valideynlər sağlığında evlatlarından söhbət eləməlidir. Evlatlarla danışmalıdır və ortaq razılığa gəlməlidir. Ortaq razılığa da gəlmək nə deməkdir? O demək deyil ki, mən dedim, hökm verdim ki, bunu, bu qardaşın zəifdir, ona olsun. Sadəcə o qardaşla, bacı ilə danışılmalıdır. Bir, yaxşı, tutaq ki, bir qardaşın, digər bacının mülkləri var. 3-4 evləri var. Amma indi tənbəllikdənmi, bəxtsizlikdənmi, qabiliyyətsizlikdənmi, savadsızlıqdanmı, o qədər orada səbəblər, bəhanələr ola bilər ki. Evladın biri yarımayıb həyatda, talihsizdir. İndi bu insanın heç yaşamağa evi yoxdur. Amma digər qardaş bacının isə 3-4 evləri var. İndi burada necə çıxış yol tapmaq lazımdır? Düzdür, qanunla üçünə də bölünməlidir. Amma o insan axı indi birinə günahlamaq lazımdır. Mən elə biləm ki, o uşaqlar arasında, evlatlar arasında mehribançılıq olanda elə qardaş bacı özü təklif eləyəcək ki, bizim var, qoyun onun olsun. Razılıq olmalıdır. Bu yerdə biz bir məsələyə də diqqət yetirməliyik. Biz təkcə evlərimizin təməlini atmamalıyıq. Deməli, insan yaradırıqsa övladlarımız arasında da o doğmalıq, mehribançılıq təməlini mümkün qədər dərinə atmalıyıq ki, onlar həyatda olmayanda insanlar dörd divar üçün bir-birini qırmasın, deyil mi? Bir-birlərini əlbəttə ki, arxa dayaq olsunlar. O övladın körpəliyinlə bacı-qardaş arasında mehribançılıq yaratmaq lazımdır ki, bir-birinə qayğı göstərməyi öyrətmək lazımdır ki, belə də görmüşük ki, deyir, bacındır, məsələn, qardaşındır, nə olar ki, onun olsun, nə olar ki, bunun olsun. Yəni, onu düzgün tərbiyə eləyəndə övladlar qəbul eləyirlər. Yəni, gələcəkdə miras üstündə elə ailələrdə heç vaxt söhbət olmur.
Mahil bəy, nə qədər biz desək ki, düzgün tərbiyə olunsa, amma dediyiniz o nəfs məsələsi var idi. Donan nəfs, o isinəndə artıq oyanır. Biz nümunələr görürük ki, ata ocağı qalır övladın birinə, illər sonra övladlar arasında, bacı qardaş arasında nifaq düşür. Ata ocağını gedib ziyarət etmək mümkün olmur. Evet. Və sonradan həmin o övlad gedir məhkəməyə verir ki, ata ocağı bölünsün. Çox mu dolaşıq məsələdir? Düzgün. Tamamilə doğru. Bir növrə düzgün qoymayanda əlbəttə elə olur. Yenə də burada bir məsələ var. Elyar bəy çox gözəl danışır. Bizdə mən bir neçə o verilişlərdə olmuşam burada, müzakirə aparılıb. Bizdə Sovet dönəmindən qalmış yanlış adətlərimizdən biri də budur ki, ümumiyyətlə hüquqa məhkəməyə müraciət etmək bir çox hallarda bəyənilmir. Hətta pis ayama qoşulur o adamlara. Eyib sayılır. Bəli, eyib sayılır. Niyə? Sujetdə görürük ki, deyir, böyük qardaşım hər şey kesilib əlinə. Özüm ki, məhkəməyə müraciət edir. Biz meşədə yaşamırıq. Bir qədər əvvəl özünüz də təsdiqlədiniz o fikri ki, məhkəmədən ayrılandan sonra qardaş olmaq çətindir. Axı bu tərəfi mən başa düşürəm. Amma bir tərəf gedəndə bir tərəf gedə bilmir. Ora qədər, Müsalə xanım, ora qədər biz çalışırıq ki, əxlaq, mənəviyyat, irfan yolu ilə məsələ həlli tapsın. Və bu da nağıl deyil. Ha. Bir çoxlar deyir ki, əşi, hüquq varsa irfana nə ehtiyac var? Hüquq varsa, xeyr, çox ehtiyac var. Mənəviyyat bir nömrəlidir. Çox ehtiyacım. Evet. Amma üzr istəyirəm, o yerdə ki, bıçaq sümüyə dirəndi artıq. Tərəflərdən biri nə mənəviyyat bilir, nə irfan bilir, nə Allah, nə vicdan. Onda çare əlbəttə, qanundur. Çare qanun. Nə də bir növrə tanıyır. Sadə bir misal bununla uyğun olaraq. Deməli, ailə qurulanda bizdə hələ də nikah kontraktı bağlanılmır. Qanunda var, amma eyib bilinir ki, əşi yox, nikah kontraktı, yəni hüququ ayıb bilirlər. Lakin artıq yəni bu mövzuya çox girmək istəmirəm, lakin burada dəfələrlə müzakirə olunub. Az qala yarı-yarıya çıxan boşanma işlərində elə mənəvi baxımından necə deyim, qəbul edilməz bir müstəviyə gəlib çıxır ki, elə yaxşı olardı ki, vaxtında özlərinə necə deyim, yəni ayıb bilməyib o nikah kontraktını bağlansaydılar. Ondan daha betər ayıb olan əməllər yəni bugün, parmaq istəməsək də bu baş verir. Gedir iş oralara. İləbə, yəni bugün mənəvi cəhətlərini önə verib, özünü müsbət göstərib, amma dünən, daha doğrusu sabah, həmin o mülkün bölünməsində mənəvi tərəfi bəli, geri atan insanlar nümunəsini çəkir Elyar bəy. Ona görə də biz nə qədər, əslində Güzarlı xanım dediyi məsələ aktualdır, bəli, bünövrə möhkəm olmalıdır. Amma heç kimsə əmanət vermir ki, sabah o bünövrə mülk bölünəndə laxlayacaq yoxsa yox. Hə, bu da çox vacib. Mümkündür. Yəni bir adam var, real nümunələr var. Mümkün, bəli, mümkündür. Yəni heç bir insan ömrünün əvvəlinə axırına qədər var dövlətə sayğısız bir adam kimi qalmır. Bir insan dəyişə bilən varlıqdır. Qeyri-səlis məntiq bu kitabın təqdimatında. Orada bəli hüquq. Hüquq hamısı vacibdir. Hüquq vacibdir. Hüquqşünas dostlar çox vaxt etiraz edir mənə ki, sən hüquq xeyr. Amma bəzi yerlər var, orada hüquq girmir. Misal üçün, intihar edən adama hüquq nə təsir edəcək? Bu adam intihar eləyir də, da heç nədən qorxmur. Hüquq deyəcək ki, səni cəzalandıracaq, bu deyir ki, mən özümü öldürürəm. Aydındır. Hüquq o yerdə intihar edən şəxsdən qalan mirasın bölünməsinə kömək eləyə bilər. Bəli, tam ancaq da o adamın özünü nə cəzalandıracaq ki, ən sərt cəzanı o özü-özünə tətbiq eləyir. Ona görə qayıdıram, baxın, o gün bir çıxışımda deyirəm ki, bəzi insanlar deyir ki, bizim hər şeyimiz var, amma nəsə çatışmır həyatımızda. Aha. Mən deyirəm ki, bəlkə çatışmayan şükür etməkdir. Amma, məsələ nədir? Təəssüflər olsun ki, hamı buna etiraf edir. Amma heç kim bunun təlimini keçmək istəmir. Şükür etmə təlimi. Bəli. Yəni, o vəziyyətə gəlmişik, gətə şükür etməyi belə unutmuş. Bəli, mənəvi məsələlərin təlimini biz ona zaman ayırmaq istəmirik. Halbuki vacibdir, praktikdir, pragmatikdir, faydalıdır, nağıl deyil, absurd deyil. Ki, bunu eləsək, övladımız da böyüdükcə bunun şahidi olsa ki, biz necə minnətdar olmağı bacarırıq, biz sahib olduqlarımızın fərqindəyik, buna görə minnətdarıq, şükr edirik, onlar da sabah mülk üstündə düşmən olmayacaqlar. Onlar ata ocağını isti saxlamağa çalışacaqlar. Mən çox istəyirəm ki, tamaşaçı suallarına aydınlıq gətirməyə çalışaq. Salam. Evin üstündə vəsiyyətnamə ola-ola vəsiyyət edilənə çatmır, satılıb. Vəsiyyətnaməni vəsiyyət kimə çatmalıydısa ona bəyan etmədən vəsiyyətnamə qüvvədə ola-ola, sistemdə ola-ola satılıb. Necə etməli? Aydın, əvvəla əgər miras qoyan şəxs sağdırsa,
vəsiyyətnamə ola bilər, o ev satıla da bilər. Yəni, vəsiyyətnamə, belə deyək, hüquqi qüvvəsini mülkiyyətçi dünyasını dəyişdikdən sonra, öldükdən sonra hüquqi qüvvəsini alır. Yəni, ola bilər ki, vəsiyyətnamə, məsələn, deyək ki, biraz aydın olsun deyək, ananın deyək adına ev var, o həm vəsiyyətnamə yazıb, həm də o evi sonra satır. Bu tamamilə mümkündür. Burada ana həyatda bir şey yoxdursa necə? Bəli. Ana həyatda yoxdursa ev satılıbsa necə? O deməli, hə, belə olduqda, burada iki hal mümkündür, işin hallarından asılı olaraq. Birincisi, işin detalları imkan verirsə, o alqı satqının etibarsız hesab edilməsindən bağlı məhkəmədə iddia qaldırılır. Yəni, əvvəlki vəziyyətə qaytarılır ki, mülkiyyətçi vəfat edib və deməli, varisin razılığı olmadan o ev satılıb. Sözün düzü indiki hallarda bu biraz real bir şey deyil, belə bir şey olsun. Çünki artıq elektron baza var və bütün günbəgün, saat-basaat o əməliyyatlar görünür. İkinci halda isə evin qaytarılması mümkün olmasa da, varis ona çatası dəyərin pul məbləği qədərində onun hüququnu pozan şəxsə qarşı maddi tələb iddia ilə qaldıra bilər ki, həmin miqdarda pul kompensasiyası alsın həmin şəxsdə. Digər mesajda isə bizə Qəbələnin bu qəsəbəsindən Samir Səlimov yazıb. Valideynin sağlığında mirasın düzgün bölünməməsi düşmənçiliyə gətirib çıxarır. Mən şahid olmuşam, ataları vəfat etdikdən sonra qardaşlar düşmənə çevrilib. Belə hadisələrdən nəticə çıxararaq indidən bütün mirasımı 3 oğul arasında bərabər şəkildə bölüşdürmüşəm. Qəbələnin bu qəsəbəsindən Samir Səlimov. Üzr istəyirəm. Düzgün bölüşdürülməməsi ifadəsi hüquq onu qəbul etməz. Aha. Niyə qəbul etməz? Görürsünüz, şikayət eləyən şərti dırnaqarası zərəsi həmişdir. Narazı qalan tərəfdir. Necə narazı qalan tərəf? Deyir ki, məsələn, atam mirası düzgün bölmüyüb, ona görə mən incik düşmüşəm. Amma hüquq elə demir. Hüquq deyir ki, bu əmlak atanındırsa, onu zəstəyir, bölə bilər. Yəni, həmin şəxs hüquqi müstəvidə uğur qazana bilməyəcək. O artıq incimək, əxlaq kateqoriyasına belə deyək, girə məsələlərdir. Gözündə də özü deyir və vacib bir məqam. Amma yenə də vəziyyət dolaşıq oldu. Biz bir qədər əvvəl qeyd edirik ki, hər bir övladın atanın mülkündən, valideynlərin mülkündən, əmlakından, mirasından payı var. Bir tərəfdən deyirik ki, bu əmlak, bu mülk atanınsa istədiyi şəkildə bölə bilər. Burada bir dolaşıq yaranır. Sabah o konfliktli məsələlərdə də deməyəcəklər ki, ata verdi mənə, sənə heç nə verdim. Yenə deyirəm, vətəndaşın sadə dildə çatdırdığı məsələ hüquq müstəvisində tamam fərqli olur. Çox güman ki, dediyimiz kimi, sağlığında görürsünüz, nəticə etibarilə ona gəlib nəsə çatmayıb, düzdür mü? Narazılıq bundandır. Çatmayıbsa, deməli, sağlığında bağışlamayla hər hansı formada və yaxud nağd pul şəklində satıb, hansısa formada digər övlada çatdırır bu əmlakı. Mirasda məcburi pay var və o, əgər şəxs ölərkən əmlakı var idisə, məhkəmənin qərarı olmadan o məhrum edilə bilinməzdi. Məhrum edilibdirsə, deməli, şikayətçinin demədiyi və ya bilmədiyi hansısa hüquq nüans var. Güzəli xanım, son dəqiqələrə mən bütün mesajları oxumaq imkanımız yoxdur. Mən bir neçə mesajı ümumiləşdirəcəm. Demək olar ki, böyük əksəriyyət belə mesajı yazır ki, ev valideynlərinə baxan övlada verilməlidir. Ancaq başqa övladların da bu evə gəlib getməyinə imkan yaradılmalıdır. Valideynin nəyi varsa onun öz qazancıdır. O da ondan sonra ona yaxşı baxan övladına qalmalıdır və s. və ilaxır belə fikirlər var. Biz övladı bizə baxsın deyə mi dünyaya gətiririk, yoxsa biz valideynimizə, ondan bizə nəsə qalsın deyə mi baxırıq? Yəni, bu valideynlə övlad münasibətində biz deyəsən tənzimləməliyik, deyilmi? O da hamısı bir-birinə bağlıdır. Yəni, valideyn doğrudan da yanında qalan övlad, həmişə deyilir, balaca övlad qalır, amma həmişə də el olmur. Ortancılının da yanında qalırlar, böyüğün də yanında qalırlar. Kim baxırsa, doğrudan da o birisilər düşünməlidir ki, anamın zəhmətin, atamın zəhmətin bu çəkibdir, halal xoş olsun, biz də keçirik onu. Yox, əgər onların geridə qalanın doğrudan da ehtiyacı varsa o mirasa, müəyyən pay uma bilərlər. Yenə siz də o formada düşünürsünüz ki, hansısa halda kim baxıbsa ona çatmalıdır mülk? Ədalət baxımından. Yəni, məhz mülkə görə mi valideynə baxılır? Mənəvi ədalət baxımından, məncə, mülkə görə deyil. Valideyn yanındadır, istər-istəməz ona baxır, sevgisini də göstərir. Ona görə baxmır ki, onun evindədir, ondan qalır. Valideyn baxmalıdır, borcudur. Çünki başqa hal var. May bəy, dəfələrlə bu halın biz şahid oluruq ki, valideyn evində yaşayır, oradakı övlad və yaxud gəlini və yaxud kürəkəni baxmağa hər hansı bir maniyə yaradır, digər övlad valideyni aparır, öz evində baxır, saxlayır. Yəni, bu hallarla biz çox rastlaşırıq. O da olur, əlbəttə ki. Bu mənəvi tərəfdir, təbii ki. Burada mənəvi tərəfə üstünlük verməkdə adətən razılaşma yolundan olur.
Məsələn, övladlar 3-5-dirsə, ola bilər ki, bunlar öz aralarında razılaşıblar. Məsələn, atanın ünsiyyatı olduğu və yaxud da ki, ən çox münasibətdə olduğu, ən çox xidmət etdiyi. Burada könüllü olaraq onlar öz razılığını bildirməli ki, məsələn, biz bu halda əziyyəti nəzərə alırıq, bu mülkdən imtina edib veririk, məsələn, kiçik qardaşımıza. Bəli. Yenə də dinimiz şəriətimizdir ki, razılıq əsasında olmalıdır bunlar. Bir də biz, Ali xanım, siz bir sözü işlətdiniz. Dediniz ki, valideyn evladı gətirir dünyana görə ki, o ona baxsın. Bilirsiniz, biz qəbul etsək də, etməsək də, şuur altı hamımız anlayırıq ki, həyatda hər şeydə bir təmənna var. Yəni, biz ağac da əkəndə, o ağacı nəyə görə əkirik? Əgər bar gətirirsə, onun barından istifadə edirik. Əgər bar gətirmirsə, kölgəsindən istifadə edirik. Evlatlar da valideynlərin barıdır. Yəni, evlatları biz dünyaya gətiririk, böyüdürük, boya başa çatdırırıq. Yaxşı, mən qocalanda mənə evladım baxmasın. Kim baxsın? Qonşu baxmalıdır və yaxud iş yoldaşım baxmalıdır. Təbii ki, mənim evlatlarım mənə baxmalıdır. Həm də dində də var. Hər bir ana arzulayır ki, oğlanlarının çiyində geçsin. Yəni, bu yazılmamış qanundur, bu belə də olmalıdır. O ki, qaldı mirasa, miras söhbətində isə mən düşünürəm ki, yenə də burada böyük rolu tərbiyə oynayır. Yəni, evlatlar arasında təbii ki, ayrı seçkilik etmək lazım deyil. Yəni, nəyin varsa yarı bölmək, amma yenə də razılaşma olmalıdır. Ola bilər ki, bacı, qardaş özü valideyndən qabaq jest eləsin. Desin, ayana, ata, sənin evində, ocağında mənim gözüm yoxdur, ver kiçik qardaşıma və yaxud ver böyük qardaşıma və yaxud bacımın düşdüyü ailə elə bir ailədir ki, onun günü güzaranı yaxşı deyil. Biz qardaşlar kişi xəlağı qazanırıq, yaradırıq, düzəldirik, ver bacımıza. Yəni, bu hamısı qarşılıqlı olmalıdır. Və yaxud Mail müəllim bir söz dedi, dedi ki, valideynlər çox asılıdır, valideyn əgər çox xərcləyərsə, evlatlar da ona oxşayar. Amma mən sizinlə burada razılaşmam nəyə görə? Bəzi situasiyalarda valideynlərimiz, biz valideynlərimizə baxırıq, görürük ki, onlar vaxtında çox qurbanlar veriblər. Və biz evlatlar istəmirik həmin qurbanları vermək. Bizdən sonraki evlatlarımızda həmin şeyi təkrarlayır. Deyir, məsələn, mənim anam, ola bilər ki, babamın, nənəmin mülkündən, varından, dövlətindən imtina eləyib və heç bir gün qazanmayıb. Heç hörməti də yoxdur. Mən niyə eləməliyəm? Yaxşı ömür sürməyib. Yaxşı heç ömür sürməyib. Yəni, onun o fədəkarlığı qiymətləndirilməyib. Bəlkə də qiymətləndirilib tali tərəfindən, Allah tərəfindən biz onu görmürük. Biz şükür eləmirik. Amma digər maddiyyat tərəfindən görürük ki, o fədəkarlığı qiymətləndirilmir. Və onu indiki evlatlar qəbul eləmir. Deyir, sənə verdiyin qurbanı mən vermirəm. Və bir məsələyə də istəyərdim aydınlıq gətirəsiz sonra. Doğru, Sevinç xanım fikirlərindən dolayı yola çıxanda. Baxın, övladları dünyaya gətirərkən, valideynlər bizim özümüzdən gətirdiyimiz hər hansı bir mülkü olmayıb dünyaya gətirəndə, bizə sadəcə sevgilərindən baxıblar. Bəlkə onlar bizim üzərimizə daha böyük əziyyət çəkiblər və ömürlərinin sonuna qədər də bəzən əziyyət çəkirlər. Amma həm də gözləntiləri olarsa ki, mən övladı dünyaya gətirmişəm ki, mənə baxsın, o zaman o təmənnanı övlad duyduğu halda valideynə də təmənnalı münasibət göstərir ki, mənə baxmışamsa, əmlakın mənə qalmalıdır. Bəlkə biz övladla münasibətdə artıq bir qarşılıqlı alver predmeti eləyirik o münasibətimizi. Belə deyilmi? Tamamilə razıyam. Tamamilə razıyam. Əgər elə bir münasibət yaranacaqsa, xüsusilə valideyn-övlad arasında, bu dəhşətli bir məsələdir. Yəni, onlar bizə varımıza görə yox, sevgilərinə görə bizə baxıblar da valideynlərimiz. Əlbəttə, təmənnasız sevgi. Kant deyirdi ki, 18-ci böyük filosofu, əxlaq, müsbət, gözəl əxlaq odur ki, o təmənnasız olsun. Təmənnasız olsun. Bilirsiniz, bu bayaqdan danışıqlarımızın hamısı mənəvi məsələlərə aiddir. O qədər genişdir ki, amma burada bir dənə suala cavab verək. Bu mənəviyyatı necə öyrənək? Hardan öyrənək? Necə öyrədək? Hansı? Mən 100% əminəm ki, əxlaqın gücü çox olsa, hüququn yükü azalacaq. İşi az olacaq. Bəli, əlbəttə. Tək ki, o səbəbdən az olsun elə. Buyurun, hacı, sonda siz dinləyək. Valla, sonda bunu demək istədim ki, əslində, övladların valideynlərinə sayğı göstərməsi, baxması, qulluq etməsi bu hədsiz dərəcədə həm mənəvi baxımdan çox bəyənilir, dində də buna çoxlu əhəmiyyət verilir. Valideyn mənə mülk vermədi, mən ona baxmayayım. Bu, valideynə qarşı hörmətsiz və ehtiramsızlıqdır. Maddi qarşılıq. Süleyman Peyğəmbərə qalmayan mülk dünya kimə qalacaq? Maddi qarşılığın müqabilində olan bütün dəyərlərin ümumiyyətlə mənəviyyat aləmində heç bir əhəmiyyəti yoxdur. Bir cümlə deyim, müqəddəs kitabımızda, Quranda, 4 dənə yerdə ata-anaya yaxşılıq etmək Tanrıya ibadət səviyyəsinə qaldırılıb. Tövhid səviyyəsinə qaldırılıb. Rəbbin hökm etdi ki,
ondan başqasına ibadət etməyəsən və hökm etdi ki, valideynlərinə yaxşılıq edəsən. Görün, nə qədər vacibdir bu məsələ. Digər bir məsələ də var da, cənnət anaların ayağı altındadır. Yəni, onsuz da bunu hamı bilir təbii ki. Sadəcə o, maddiyyata gələndə, miras məsələsinə gələndə siz demişkən, yeryüzündə elə şeylər var ki, yəni o, gətirib qanuna çatdırır. Və o da mənə elə gəlir ki, hardasa valideynin cüzü də olsa bıraxdığı bir səhvin ucbatından yaranır. Boşluğun nəticəsi. Boşluğun nəticəsi olur. Yəni, bəlkə o mənəviyyat, bu tərbiyədə verilən boşluqdur, bəli, ya, bəlkə bu həyat tərzində edilən boşluqdur. Yaxud nümunədədirmi? Haradasa bir boşluq var ki, o miras söhbəti qabardılır, mənəviyyat keçir ikinci tərəfə. Bəli, mənəviyyat. Və biz çox arzu eləyirik ki, valideynlərimizin uzun və sağlıqlı ömrü olsun, amma onlardan qalan miras o isti ocaq övladları başına toplamaq üçün yansın. Onlar bir-birinə düşmən eləməsin. Məhz bu məsələdə işləriniz hüquqa, qanuna, məhkəməyə düşməsin. Ən böyük miras təbii ki, sevgidir və biz sevgi ilə gələcək nəsillərə miras qoya bilərik. Bir məsələni də xatırladaq ki, tamaşaçılar, ötən həftədən etibarən Sabah Saxlama studiyasında İctimai Televiziyanın canlı efirində Yaşad Xeyriyyət Telemarafonuna start verdik və 4 saatlik canlı yayımdan sonra noyabrın 8-nə dək bu telemarafon davam edir və biz hər dəfə sizi Yaşad Xeyriyyə Fonduna ianə etməyə çağırış edirik. Sağ olun.